Ölkəmizin turizm sahəsinin hər tərəfli inkişafına yönələn dövlət siyasəti bölgələrə turist axınını sürətləndirib. Turistlərin rahatlığı üçün regionlarda müasir infrastrukturun yaradılması, xidmət keyfiyyətinin yüksəldilməsi ildən ilə ölkəmizə gələn xarici turistlərin sayını artırır. Bugünlərdə Lənkəran şəhərinə təşrif buyurmuş polşalı turistlər bölgənin gəzməli, görməli yerləri ilə yanaşı folklor nümunələri ilə də tanış olublar. Cənub bölgəsi özünə məxsus təbiəti, zəngin folklor mədəniyyəti və süfrəsi ilə yerli və xarici turistlərin hər zaman diqqətində olub. Amma bu ilki qədər turist cəlbi hələ mümkün olmamışdı. Rəqəmlər bir qədər sonra, hələlik isə bölgəyə turist axınını artıran məqamlardan danışaq. Yay mövsümündə burada bir-birindən maraqlı layihələr həyata keçirilir. Təbii ki, bu cür layihələr dünyanın müxtəlif yerlərindən ölkəmizə gələn turistləri Cənub bölgəsini də görməyə həvəsləndirir. Hazırda Lənkəranda istirahət edən polşalı turistlər də belələrindəndir. 15 nəfərlik qrup daha çox bölgənin folkloru ilə tanış olmaq üçün Lənkərana üz tutublar. Qonaqların istəklərinə çatması üçün Lənkəran Turizm İnformasiya Mərkəzi maraqlı tur təşkil edib. Polşalı qonaqlar şəhərin görməli yerlərinə baş çəkdikdən sonra bölgənin adət-ənənələri və zəngin folkloru ilə də yaxından tanış olublar. Separadi kəndinə yollanan əcnəbilər nənələrlə görüşüb yerli sakinlərin adət-ənənələri, mətbəxi, yaşayış şəraiti barədə xeyli məlumat əldə ediblər. Dilimizdə salamdan başqa bir şey anlamayan polşalılar nənələrin səsləndirdiyi el mahnılarına valeh olublar. Bu yerdə deyirlər ki, musiqi sərhəd tanımır. Sizin dadlı yeməklərinizlə, təbiətinizlə, insanlarınızla, folklorunuzla tanış olduq. Çox xoşbəxtəm ki, mən bura gəldim, buranı gördüm. Hər şeyi bəyənirik. Ümid edirəm ki, bir daha burada olacağam. Hər şey üçün təşəkkür edirik. Biz Polşadan gəlmişik, Olişdin şəhərindən. Biz sizin ölkəni çox bəyənirik. Polşanın iqlim tipi sizin ölkənin iqlim tipindən fərqlidir. Amma bu bizə fərq etmir, çünki sizin ölkəni çox bəyəndi. Burada yaratdığınız folklor qrupa görə də təşəkkür edirəm. Nənələr çox gözəl oxudu. Şadıq ki, restoran tipində yox, kənd evində, təbiətin qoynunda bizim üçün bunları etmisiniz. Öz ölkəmizə qayıtsaq, Azərbaycan bizim ürəyimizdə yaşayacaq. Hər şey üçün təşəkkür edirik. Belə bir tur təkcə polşalı turistlərin bəxtinə düşməyib. Bölgəyə gələn əcnəbi qonaqlar üçün bu formatda gəzintilər tez-tez təşkil olunur. Bu ildən başlayaraq Lənkəran Turizm İnformasiya Mərkəzi tərəfindən xarici Avropalı turistlər üçün etnografik turizm üzrə turlar təşkil olunur və gördüyünüz kimi bu günləri biz nənələr folklor ansamblının həyətində onların yaşayışı ilə və eyni zamanda da Lənkəranın zəngin folklor ənənələri, adət ənənələri ilə Avropalı turistləri tanış edirik və qeyd etmək istərdim ki, Avropalı turistlər xüsusilə Lənkəranın folklorunu, adət ənənələrinə böyük maraq göstərirlər. Yəqin elə bu səbəbdəndir ki, bu il Cənub bölgəsində rekord sayda turist axınıdır. Geridə qalan 7 ay ərzində təkcə Lənkərana 16.000 yerli, 1000-ə yaxın xarici turist gəlib. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 7% artım deməkdir. Eyüb Məmmədov, Vüsal Yaqubov, Ölkə Xəbər, Lənkəran.